Salam, hörmətli Sport Info izləyiciləri, hamınızı xoş gördük. Bugün artıq üçüncü buraxılışımız efirə gedəcək. Sabahları siz bunların hamısını, bizim verilişdə baş verənləri Sport Info az saatinde izləyə biləcəksiniz. Bu dəfəki qonağımız Sumqayıt Futbol Klubunun baş məhdisi Ayxan Abbasovdur. Ayxan bəyim, xoş gördünüz. Xoş gördük. Ayxan bəyim, bütün komandalar kimi Sumqayıt da qış hazırlıq dönəmini Antalya'da keçirdi. Ümumiyyətlə, iki həftə orada tərimək toplanışında olduz. Ümumiyyətlə, qış fasiləsini Sumqayıt üçün necə dəyərləndirəsiniz? Sizcə komanda olaraq bu fasilədə maksimum dərəcədə istifadə edə bildinizmi? İlk növbədə dəvətinizə görə təşəkkür edirəm. Verilişiniz uğurlu olsun. Əlbəttə, biz də digər komandalar kimi ilk öncə Bakıda toplaşmışdıq. Belə deyək, bir həftədən sonra futbolçularımız o tətildən sonra, bərpanı keçdikdən sonra Antalya yola düşdük. Əlbəttə, Antalya'da həqiqətən həm hava şəraiti imkan verir yaxşı təlim məşq toplanışı keçmək meydançalar və ilk növbədə rəqiblər digər ölkələrdən olur. Çünki bu bizim üstünlüyümüzdür. Başqa-başqa ölkələrin komandası ilə oynamaq həqiqətən komandanın inkişafı üçün, komandanın gücünü görmək üçün daha yaxşıdır. Və çalışdıq ki, maksimum istifadə eləyək. 4 yoldaşlıq görüşü keçirdik. Bütün futbolçularımızı sınaqdan keçirdik. Çünki qışdan sonra bizi çətin bir marafon gözləyir. Və maksimum çalışdıq ki, hazır olaq. İnşallah ki, qarşıda üzümüzə gələn həftə çempionat başlayır və çalışacaq ki, orada gücümüzü göstərək. Başa düşdüm. Ümumiyyətlə, belə deyimsə, Premier Liqanın digər 7 klubun hamısı demək olar ki, transfer etdi. Ən azı 2-3 nəfər futbolçudur. Amma Sumqayıt bu mənada yəni digərlərindən çox geridə qaldı. Maraqlıdır ki, yəni Sumqayıt 2011-ci ildən yəni Premier Liqada çıxış edir və yeganə qış fasiləsidir ki, bu müddətdə komandaya heç bir futbolçu cəlb olunmadı. Yəni siz bunun səbəbini ilə əlaqələndirərdiniz? Yox, bunun səbəbi sadədir. Yəni hələ qış fasiləsinə 1-2 tur qalmış, həmişə müsahibələrimdə bildirirdim ki, yəni qışda bizi böyük bir dəyişiklik gözləməyəcək. Çünki heyətimiz komplektləşib. Düzdür, istəyərdik bir mövqeyə futbolçu, məsələn, istədiyimiz futbolçu olsaydı, onu da gənc istəyirdik, götürə bilərdik, amma elə bir futbolçu qarşımıza çıxmadı. Həqiqətən bu dəqiqə hər mövqədə iki futbolçumuz var, düzdür. Gənclər üstünlük, yəni çoxluq təşkil edir. Amma bu da normaldır, biz də onların qabağını kəsmək istəmirik. Və biz çempionatdan öncə qarşımıza qoyduğumuz məqsəd var idi. Bu il gənc futbolçulara daha çox üstünlük verəcəyik. Amma mübarizəli komanda, çempionatda çalışdığımız qədər yuxarı pillələrdə olmaq və futbolçularımızı qalib ruhda inkişaf elətdirmək istəyirik. Ona görə bu futbolçuların, belə deyək, qışdan sonra qarşısını almaq, fikrimizi dəyişmək bir fikir yox idi. Və bu yöndə heç bir problem yoxdur, yəni bunun bir səbəbi də yoxdur, yəni özümüz bunu istəmişik. Ayxan bəyim, ümumiyyətlə, mövsümün əvvəlində və sonra da dəfələrlə bildirmişdiniz ki, yəni Sumqayıtın qarşısına, yəni sizin qarşınıza Avropa Kuboklara vəsiqə qazanmaq tələbi qoyulmayıb. Amma sizin və komandanın birgə əməyi sayəsində artıq Sumqayıtın belə bir imkanı var. Kubokda komanda yarım finaldadır, ölkə çempionatında da yəni çox şey yenə komandanın özündən asılıdır. Belə bir vəziyyətdə, məsələn, rəhbərliyin üzərinə düşən sizə daha çox dəstək vermək idi. Məsələn, olmazmı ki, yəni bu müddətdə komandaya 2-3 futbolçu cəlb edib, bütün xətlərdə bir rəqabət yaratmaq, eyni zamanda komandanın gücünə güc qatmaq. Yəni, belə bir imkan var ki, yəni, bunu niyə dəyərləndirilməsin ki? Yox, belə deyək də, yəni biz rəhbəri ilə sezonun əvvəlində, yəni başlanıcıqda bizim danışığımız olub. Bugünə kimi də bu danışıqlar qaydası ilə gedir və biz əsasən yenə təkrar olacaq. Belə deyək, hər mövqeyə istədiyimiz futbolçuları tapmışıq sezonun başlanıcığından gedir. Və həqiqətən də bu il istəyirdik ki, bir neçə gənc futbolçunun üzə çıxmasını istəyirdik və bunların da üzərində işləyirik. Həqiqətən də sezonun qış fasiləsində statistikaya baxsaq, ən çox gənc futbolçuya üstünlük verən bizik və dəqiqə baxımından da, yəni ola bilər ki, hansısa bir oyunlarda 5 dəqiqə, 10 dəqiqə gənclərə şans verirlər, amma biz dəqiqə baxımından baxsaq, oyun sayına baxsaq, ən az oynayan 7-8 oyun gənc futbolçu meydançada olub.
Düzdür, biz qarşımıza, sırf qarşımıza belə bir məqsəd qoymamışıq ki, biz mütləq Avropaya getməliyik, futbolçularımızın qarşısına belə, hansısa bir məqsədi qoyaq. Amma belə deyək, idman məqsədsiz də ola bilməz. Çünki idmanda, idman elə bir şeydir, hər kəs qalib gəlmək istəyir, hər kəs qazanmaq istəyir. Biz də komanda olaraq, futbolçular olaraq qarşımıza qazanmaq qoymuşuq, məğlub olmayaq. Çünki bu gənclərdir, orta yaşlı, təcrübəli futbolçulardır. Belə bizim sintez komandamız var. Və bugün həqiqətən də bizi sevindirir ki, belə deyək, biz bugün qış fasiləsinə qədər futbolçularımız həqiqətən yaxşı performans göstərdilər. Və o kimlərə ki, ümid bəsləyirdi, həqiqətən onu doğrultmağa çalışır. Və qışdan sonra da eyni işimiz davam edəcək. Yəni, burada biz güclənmək... Bu o deməkdir ki, biz bugün sırf bir 3 futbolçu transfer eləsək, bu o deməkdir ki, biz yaxşı çıxış eləyəcək və ya onlar gəlib tez bir uyğunlaşacaqlar. Yəni, bu elə bir müqayisə eləmək biraz çətindir, çünki qışdan sonra gələn futbolçular uyğunlaşmaqda da problem olur. Bunu misal olaraq, keçən il bir çox komanda var idi ki, qış fasiləsində 7-8 transfer elədi, amma istədiyi nəticəni əldə edə bilmədi. Ona görə biz komanda olaraq, öz futbolçularımızı istədik ki, daha mükəmməlləşdirək. Çünki bu təlim məşq toplanışı bizə ehtiyacımız var idi. Çünki bizim bəzi futbolçularımız bizlə yay toplanışında iştirak eləməmişlər, bizə gec qoşulmuşlar. İmkan oldu ki, birinci təlim məşq toplanışı keçdik, həmin o futbolçular da bizlə. Belə normaldır, yəni yaxşı əhval rühədə inşallah çempionata hazırıq. İnşallah. Ümumiyyətlə, hamı bilir ki, Sumqayıtın ikinci dövrə doğrudan da çətin keçəcək və eyni zamanda belə bir məqam da var ki, Sumqayıtın birinci dövrədəki çıxışı, yəni çempionatın iki yarısındakı çıxışı yəni hamı üçün gözlənilməz oldu. Çünki yayda komanda kifayət qədər zəiflədi, aparıcı futbolçuların bir çoxu getdi və belə bir məqamda heç kim gözlənmədi ki, Sumqayıt yəni indiki səviyyəyə gəlib çıxa bilər. Aydın məsələdir ki, bundan sonra rəqiblər Sumqayıta iki qat səhlinə hazırlaşacaq, ondan daha çox çəkinəcək. Bu, Sumqayıtın üzərindəki baskını deyim, təzyiqimi deyim, artırmır ki. Yəni, daha çox sizdən arasılıq yaratmır ki. Yəni, birinci dövrə ilə müqayisədə indi üzərimizə daha çox gələcəklər. İndi bizdən daha çox şey gözlənilir. Əlbəttə, düz qeyd elədiniz. Bunu futbolçulara da bildirmişəm ki, qış fasiləsindən sonra bizə çox çətin olacaq. Turnir cədvəlinə də baxsaq, xal fərqlərini görsək, həqiqətən turnir cədvəli hər şeyi deyir. Yəni, belə deyək, bir oyun məğlub olub, iki pillə aşağı düşmək olar, iki oyun qalib gəlib, yuxarı getmək olar. Ona görə buna hazır olmaq lazımdır. Əlbəttə, futbolçularımızı psixoloji da hazırlayırıq, çünki çempionat uzun bir marafondur. Hansısa bir məğlubiyyət, hansısa bir qələbələr bizi, belə deyək, həm məğlubiyyət bizi futbolçuları ruhdan salmamalıdır və hər hansı bir qalibiyyət bizi, belə deyək, o futbolda belə bir şey var, o belə deyək, rəqibi saymamazlıq deyək ya özümüz haqqında böyük fikirlər. Yəni bu olmalı deyil. Yəni tutduğumuz yol var. Onu axıra qədər, finişə qədər çatdırmaq lazımdır. Digər tərəfdən əlbəttə biz keçən çempionatdan komandadan çox bir futbolçu tərk elədi. Yəni yenidən bir komanda qurmaq asan bir iş deyil. Əlbəttə, burada seleksiyanda qeyd eləmək lazımdır ki, biz bizə lazım olan mövqələri o futbolçulara tapa bildik. Və bizim belə deyək, artıq belə büdcəmiz də yoxdur ki, belə deyək, çoxlu futbolçu alaq. Amma biz çalışdıq ki, gənclər və o gətirdiyimiz futbolçular tez bir zamanda uyğunlaşsınlar. Bugün baxsaq bizim hücum xəttinə, bizi sevindirir ki, iki hücumçumuz bombardilər sırasındadır. Rəqim Sadıqovun son oyunlar göstərdiyi performans, Əmir Ağayevin lideri keyfiyyəti, Şəhriyardır, Vurğundur, yəni digər Elvindir, yəni orta xəttdə Vüqar Mustafayevdir, qapıda Mehdinin, yəni bu futbolçuların bu il keçəninkiyə baxanda yaxşı performans göstərmələri bizi sevindirir. Cəmaləddinin bizə qoşulması daha da gücümüzə güc qatdı. O cümlə nədən? Yəni, əsas seleksiya idi. Yəni, məncə, inşallah ki, bu futbolçular bu təlim məşq toplanışında göstərdiyi performansı göstərə bilsək, yəni, qışdan da sonra yaxşı oyunlar izləyə biləcəyik. Sumqayıt ötən mövsüm ölkə kubokunun finalda bəsiqə qazandı. Eyni zamanda, yəni, Premier Liqada da son ana kimi medallara iddia elədi. Ən azı çalışdı.
Bu il biz Sumqayıtdan heç olmasa ötənki nəticənin təkrarlanacağını gözləməyə dəyərmi? Ümidiniz var mı ki, yəni bu komanda ilə mən artıq ötənki nəticəni təkrarlaya bilərəm? Əlbəttə, keçən il həqiqətən bizim üçün çətin keçdi. Çünki düzdür, sonluq tam yaxşı olmasa da, amma belə deyək, klubun tarixində bir ilk oldu kubokun finalına çıxmaq. Amma digər tərəfdən biz çempionat boyu, bilirsiniz, sonuncu yer uğrunda da mübarizə gedirdik. Amma sonda, son anda biz o qalibiyyətlərlə 6-cı pilliyə kimi yüksələ bildik. Biz çalışacağıq ki, yəni çalışacağıq ki, ən azı keçən ilki kimi bir nəticə göstərək. Çünki futbolçularımız bunu çox istəyir, rəhbəri bunu çox istəyir, məşqçilər bunu çox istəyirik. Amma futbolda belə bir şey var ki, bu nəticə biraz gizli qutudur da. Yəni hər şey yaxşı ola bilər, amma nəticəni qazanmaq biraz gələk səbirli olaq. İnanırıq, əlbəttə, mən həmişə öz futbolçularıma inanmışam. Hətta komanda ardıcıl məğlubiyyətlərə olanda da futbolçulara bildirmişəm ki, biz bu durumdan çıxa biləcəyik. Çünki əl-ələ versək, biz bu durumdan çıxacaq və çıxmışıq da Allahın izniylə. Ona görə bu ildə əl-ələ vermişik futbolçularla, inanırıq bir-birimizə və inşallah çalışacaq ki, uğur qazanaq. Komanda tam olaraq sizin əlinizdədir, Xamad? Əlbəttə, yəni biz komandanın belə deyək, idarə etmə var, komandanın texniki idarə etməsi var, komandanın məşqçi korpusları var. Yəni bizə xas olan, yəni işimizdəyik, yəni idarə eləyirik. Baxsaq keçən ilkindən bu ilkiyə, əlbəttə komandada fərqlər var. Həm şərait baxımdan, bilirsiniz, meydançalarımız hazır oldu, avtobusumuz oldu komandanın gəlib gəlməyə. Yəni, o cəhətdən də keçən il, məsələn, hansı bəzi xırda problem var, bu il o inkişaf gedir. Yəni, normal, istədiyimiz şərait var və çalışırıq. Kənar, yəni, belə başa düşüm ki, siz bütün halarda kənar müdaxilələri istisna edirsiniz? Yox, əlbəttə, kənar deyəndə, yəni, məşqçinin istədiyi, belə deyək, iş prinsipi var. Yəni iş prinsipi də yəqin ki, rəhbərliyi ilə öz aralarında o işə başlamamışdan qabaq bu şeylərin hamısını müzakirə olunur. Biz də rəhbərliyi ilə bu dəvət eləyəndə Sumqayıt futbol klubuna, əlbəttə biz bütün bu müzakirələri eləmişik. Bir-birimizi normal anlayırıq. Yəni elə bizdə böyük problem, yəni elə bir problem yoxdur. Mən maraqlıdır ki, sizə qədər olan baş məsələlərin hamısı işə başlayandan bir müddət sonra kənar müdaxilələrdən şikayətlənib. Yəni, onlara verilən vədlərin yerinə yetirilməməsindən şikayətlənib. Yəni, belə demək mümkünsə, Arxan Abbasov Sumqayıtda çalışmış və çalışan birinci şəxsdir ki, yəni, bütün bunları hamısının, yəni, o bu şeylərlə qarşılaşmadığını deyir. Belə deyək də, yəni, mənə görə məşqçinin özündən çox şeylər asılıdır. Əlbəttə, əgər hansısa kənar sənin işivə qarışırsa, mənə görə məşqçi, yəni kənar deyəndə, yəni məşqçiyə xas olan, məşqçinin vəzifəsində olan işlərə qarışmaq. Yəni, biraz idarə etmə var, klubun idarə etməsi var və oyuncuların idarə etməsi var. Yəni, mən sırf məşqçi tərəfdən. Yəni, əlbəttə, biz öz komandada problem də ola bilər, bir sıxıntı da ola bilər. Biz öz rəhbərimizə müraciət edirik. Onlar da tez bir zamanda bunu həll eləməyə çalışır. Amma bugünə kimi mənə Sumqayıtda elə bir müdaxilə olmayıb ki, filan futbolçu götürülməlidir, filan futbolçu oynanılmalıdır. Yəni, bu mənim prinsipimə zid olan bir şeydir. Yəni, əgər elə bir şey olarsa, yəni mən bilirlər ki, sırf öz qərarımı verərəm. Yəni, əgər hansısa bir məşqçi deyir ki, mənə qarışıblar, ya mən o şey eləmişəm, məncə məşqçinin zəifliyindəndir. Yəni, belə deyək, həmin an öz qərarımı verməlisən. Belə demək, mümkünsə, istəyərdim siz bana sualınıza, səhəmə cavab verəsiniz. Ayxan mədəm, Riyad Rəfiyyənin işləmək necədir? Çətin də asandı? Yox, mənim üçün çətin bir şey görmürəm. Yəni, mən ora Riyad Rəfiyyəv dəvət eləyib. Çünki bilirsiniz ki, Sumqayıt səhv eləmirəmsə 6 tur məqlubiyyətdən sonra məşqçi istefası olmuşdu və dəvət elədi, o da gəncdir, istiqanlıdır,
belə deyək, fikirləri normaldır. Futbol elə bir şeydir ki, yəni futbolda heç kim deyə bilməz ki, hər kəs eyni fikirləşsin. Əlbəttə, məşqçi futbolçu arasında da belə deyək, anlaşmazlıq olur. Fikir ayrılığı yani, olur. Qrup rəhbəri ilə də fikir ayrılığı ola bilər. Amma bu o demək deyil ki, problem var. Məşqçi öz biliyini, bacarığını ya elədiyi belə deyək, o qaydaları rəhbərliyə belə deyək, yaxşı mənada nümayiş elətdirməlidir, inandırmalıdır. Və əlbəttə rəhbərliyi də qıraqdan öz gördüyünü, bildiyini məşqçiyə kömək eləməlidir. Çünki elə bir şey yoxdur ki, klub rəhbərliyi istəməsin, məşqçi istəsin. Yəni ani halda orada nəticə olmayacaq. Yəni əgər biz inkişaf istəyiriksə, nəyinsə bir nailiyyət istəyiriksə, burada klub rəhbərliyi, məşqçi, köməkçi məşqçi, futbolçu əgər ayrılıq olsa, əlbəttə orada iş düz getməyəcək. Biz bu gün də çalışırıq ki, əl-ələ verib hər kəsin üzərinə düşən işi eləsin ki, bu gün Sumqayıt futbol klubu inkişaf eləsin və uğur qazansın. Ayxan, mən Sumqayıta qədər siz Zirənin artıq Premier Liqa təcrübə toplamışdınız. Ümumiyyətlə sizin ən böyük iş təcrübəniz Zirədə oldu və ardınca Sumqayıtdan təcrübə aldınız. Bu iki klubu müqayisə etsək, həm maliyyə cəhətdən, həm yanaşma cəhətdən, həm şərait cəhətdən, biz nə kimi fərqlə görə bilərik? Və yaxud nə kimi oxşarlıqlar görə bilərik? Yox, əlbəttə, belə deyək, ayrı-ayrı klublardır. Çünki nəyə görə? Zirədə bilirsiniz ki, maliyyə Sumqayıtdan həmişə çox olub. Digər tərəfdən Zirədə liqanerlərə üstünlük verilib. Belə deyək, Zirə şəxsi bir sponsorun himayəsindədir. Sumqayıt futbol klubu bilirsiniz, Azər Kimya istehsalat ilə bağlıdır. Yəni, məsəl üçün, adi bir misal, Zirənin işçilərini götürsək, elə böyük bir işçi qüvvəsi yox idi. Yəni, sırf bir komanda ilə bağlıdır, amma burada əlbəttə çoxdur. Yəni, Sumqayıt elə akademiyası da böyükdür, məşqçiləri də götürsək, işçiləri də götürsək, ofis. Yəni, ayrı-ayrı bir klubdur, bu mənim üçün normal idi, nəyə görə bir təcrübə qazanıram. Çünki biz də gənc məşqçilərik, yəni hər bir sutasada, hər bir işdən bacarıq lazımdır, bacarıq üçün də təcrübə lazımdır. Əlbəttə, mənim üçün belə bir böyük problem də olmayıb bu günə kimi, şükür Allaha, çalışmışıq ki, bacardığımızı bu kluba qoyaq. Yəni, Zirədə olanda Zirəyə, bu gün Sumqayıtdayıq, Sumqayıtda. Və belə ayrı-ayrı belə deyək oxşarlıq belə bir oxşarlıq tapa bilmirəm. Ümumiyyətlə mənim fikrimcə Ayxan Abbasov Zirədə məşqçi kimi yəni böyük futbolda Premier Liqada yəni özünü göstərməyə çalışırsa məncə özünü Sumqayıtdə sübut elədi. Özdə daha az büdcə ilə, daha az şəraitlə və daha zəif heyətlə. Belə deyək də əlbəttə Sumqayıtda belə bir deyim var idi ki, yəni liqaner yoxdursa orada uğur qazanmaq olmaz. Hər çempionatdan əvvəl də sonuncu yeri Sumqayıta bildirdilər ki, sonuncu yer Sumqayıtdandır. Əlbəttə biz bugün deyə bilmərik ki, biz böyük bir transferlər edirik. Yəni biz bunun altına da girə bilirik. Çünki biz bəlli büdcəmiz var. Bu büdcə ilə də komanda qurmuşuq. Məncə bu büdcə ilə bugünkü gündə ən üst bir komanda qura bilmişik. Çünki bizim seçim etməkdə, yəni hansısa bir futbolçuda səhv eləməyimiz ixtiyarımız yox idi. Çünki bizim elə artıq pulumuz yox idi. Görürsünüz ki, digər klublar məsəl üçün qışda futbolçunu dəvət edirlər və belə deyək öz aralarında anlaşırlar və futbolçunu göndərirlər. Amma bizdə elə bir imkan yoxdur ki, hansısa bir futbolçuya belə deyək, o məbləği verək və heyətimiz də elə böyükdür ki, deyək ki, onun yerində futbolçu var. Ona görə məncə biz elə yaydan inşallah normal seçim eləmişik. Bizə lazım olan, bilirdik ki, əsas məqsədimiz vuruşan yaxşı bir kollektiv və çalışırdıq ki, oyunlarımızı oyundan oyuna artıraq bir məzmunlu bir oyun görmək istəyirdi. Yəni, bunun üzərində çox işləyirik.
Düz, ona da vaxt lazımdır. Onu da bir ay, iki ay, üç ay, altı ay eləmək olmur. Çünki kimsə deyəcək, deyirsə, mən qısa vaxtda gəlib nəyisə tez bir zamanda nəticə verəcəm, ya hansısa bir uğur qazanacam, bu biraz çətindir. Ona görə Sumqayıtda məncə bugünə kimi çalışırıq, həm rəhbəri, həm məşqçilər, həm futbolçular üzərimizə düşəni eləyək. Ümumiyyətlə, 2011-ci ildən Premier Liqada mübarizə aparan Sumqayıt indiyə qədər Avrokubokları vəsiqə qazanmayıb. Düzdür, dəfələrlə belə bir şans, belə bir imkan düşüb. Sizin fikrinizcə Sumqayıtı o günü nə vaxt görəcək? Ümumiyyətlə, görəcək mi o günü? Yox, əlbəttə, niyə görməyəcək? Yəni, Sumqayıt şəhəri futbol şəhəridir. Sumqayıtın, baxsaq, həmişə milli komandamızda təmsil edən futbolçular olur. Yəni, bu şəhərdən futbolçular çıxır. Bu şəhər futbolla yaşayır. Yəni, bu azarkeşlər buna layiqdir. Və əlbəttə, keçən illəri belə deyək, bir addımda gücümüz satmadı. Həqiqətən, kubokda yaxşı şans düşmüşdü bizə. Çünki biz kubokda elə də bir hasant yol keçmədik. Neftini, ondan sonra Zirəni çox iddialı idilər ikisi də. Amma final bir loteriya deyək, bəlkə də o təcrübəsizliyimiz bizə orada mane oldu, futbolçularımız daha çox istədilər. Ona görə həqiqətən keçən il çox belə deyək, o şansı buraxdıq. Bu il yenə şanslarımız var, həm kubokda, həm çempionatda, yəni təslim olmaq fikrimiz yoxdur. Əlbəttə, mən və rəhbəri istəyir ki, bu ilkə imza ataq. Yəni, bu ilk olsa, bəlkə də klubun daha çox böyüməsi üçün, daha çox inkişafını tezləşdirmək üçün təkan ola bilər. Biz bunu bilirik və inşallah ki, yəni, çalışacağıq, yəni, təslim olmamışıq və mən inanıram ki, bu yaxın zamanlarda Sumqayıt daha yaxşı olacaq. Bayaq, ümumiyyətli, bir ilkə imza atmaqdan söhbət edir. Belə götürəndə Sumqayıt indiyən kimi rəsmi olaraq heç bir liqada götürməyib. Və bura gələn futbolçular da əksəriyyəti yox, hamısı milliləşdirilən futbolçular. Bəs o, biz legionerləri nə vaxt görəcəyik Sumqayıtda? Düzdür, sizdən indi Rus, İranlı, Türk və digər millətlər, Yahudi millətlərindən olan, İsraildən olan futbolçuları görürük. Amma o futbolçular yəni, legioner statusu daşımır. Bəs biz nə vaxt görəcəyik ki, Sumqayıt digər klublar kimi yəni bu mərhələndə keçəcək? Əlbəttə, klubun fəlsəfəsi var. Yəni, mən də bura gələndə, rəhbəri ilə danışanda ilk öncə klubun məqsədini, fəlsəfəsini mənə bildirdilər və mən bugünə kimi heç bir müsahibəmdə, heç bir hansısa oyunu məqlub olanda deməmişim ki, mənim liqanerim yoxdur, ya mən liqaner istəyirəm. Yəni, bunu deməyəcəm də. Çünki mən buna razılıq verib gəlmişəm. Sanırə posta söz atdınız. Yox, yəni nə mənada? Prosta liqanerlərdən sual verdiniz. Yəni, yəni mənə söz verilməyib ki, sənə liqaner alacam. Ona görə mən etiraz eləyə bilmərəm. Yəni, mən razılaşanda mənim qarşıma qoyulan məqsəd və qarşıma planlar yəni, hamısı deyilir və bugünə kimi də şükür Allaha ardıcılıqla gedir. Yəni, mənə liqaner söz verilməyib. Yəni, klubun fəlsəfəsi var. Çətin deyil. Yox, əlbəttə, yəni, mən yenə həmişə demişəm ki, yəni, o deməkdir ki, liqaner alsaq və biz Avropaya gedəcəyik. Yəni, belə bir deyim olmasın. Yox, aydın məsələ, orada da seleksiyadan çox şey asılıdır. Əlbəttə, seleksiya və gətirdiyimiz liqanerlərin səviyyəsi də önəmlidir. Biz bugün liqaner xətrinə liqaner alırıqsa, yəni, bu gəlib bizim yerli futbolçularımızdan zəif olacaqsa, Məsəl üçün, biz bugün gedib Moskvadan Rəhim Sadıqovu gətirmişiksə, hansı ki, Azərbaycanın 19 yaşlarından ibarət yığmada oynamışdı. Amma bir neçə illər idi, dəvət olunmurdu, yəni yox idi milli komandalarda. Biz onun oyunlarını izlədik və əlbəttə bu futbolçuda potensial gördük. Yəni bu futbolçunu biz Azərbaycan millisinə qazandıra bilərik. Və digər Əmir Ağayev olsun, yəni biz futbolçuları seçəndə həm onların yaşlarına da fikir veririk. Yəni, çünki Azərbaycan əsrli futbolçulardır. Yəni, bu ildə olmasa, 1-2 ildə yəni, elə yaşdır ki, yəni, bunlar stabil Azərbaycan çempionatında çıxış eləsələr. Yəni, əlbəttə, milli komandamıza qazandıra bilərik. Yəni, bu futbolçular liqanerlərdən də zəifdir. Əgər liqaner istəyiriksə, əlbəttə, gətirdiyimiz liqaner Azərbaycan futbolçulardan iki baş gücdə olmalıdır. Və onda komandanın gücünə güc qatmaq olar.
Amma bu dəqiqə, yəni buna biz fikir vermirik. Yəni belə deyək, o fikirdə də deyirik, sırf məqsədimiz var, fikrimiz var. Yəni o şeylərə bu gün məğlub olduqsa bizdə legioner yoxdur ya bu gün məğlub olmuşuq, ha cavanlara şans verdik, məğlub oldu, yox. Yəni təslim olmaq istəmirik. Elə o həmin o dağ fikirlər daxilimizi belə deyək, bizi zəiflətməsin. Ona görə bu yolumuzu tutmuşuqsa inşallah sona qədər mübarizə aparmaq lazımdır. Bəli, mən razıyam, sona qədər mübarizə aparmaq lazımdır və mən ümid edirəm ki, yəni siz bunu bacaracaqsınız. İnşallah. Ən azından ona görə ki, artıq sizin kifayət qədər Premier Liqa təcrübəniz var və hesab edirəm ki, yəni siz bu Sumqayıtda da bu işin öhdəsindən gələcəksiniz. Düzdür, yəni Sumqayıtda işləmək çox çətin məsələdir. O rəhbəri ilə, o yanaşma ilə, düzdür, siz bəzi şeyləri çalışdırsınız, ötürəsiniz, ötüşdürəsiniz, amma elə məqamlar var ki, arxan mənim. Yəni, ola çətinlik yaradır. Sadəcə olaraq mən sizə uğurlar arzulayıram. Və bilirəm ki, siz uğur qazanmaq üçün nə qədər çox çalışırsınız. Ən azı mən bunu futbolçulardan da eşidirəm, kənardan da eşidirəm. Yəni, ən azından Azərbaycan futboluna lazımdır ki, yeni gənc məşqçilər üzə çıxsın, daha çox qabağa geçsin. Çünki artıq estafet onlardadır. Artıq imkan, bütün imkanlar onlar üçün yaradılmalıdır. Yox, əlbəttə, bugün gənc məşqçilər deyirsə, yəni, bugün klublar da gənc məşqçilərə inanır. Onlardan da biri Sumqayıtdır. Yəni bugün əgər bizlərə inanırlarsa, biz də çalışmalıyıq bu ehtimatı doğrudaq. Yəni həqiqətən Sumqayıt dediyim kimi, yəni bizim məşqimizə də azarkeşlər gəlir. Oyunumuzda da bugün Azərbaycan çempionatında bəlkə ən çox azarkeş Sumqayıta gəlir. Biz məğlub olanda həqiqətən onlar çox məyus olurlar. Qalib gələndə onlar necə sevinirlər. Yəni, bugün bəlkə qıraqdan çox söz-söhbətlər olur. Şükür Allaha, yəni bizim əsas məqsədimiz var. Yəni, rəhbəri ilə də əl-ələ verib, əlbəttə, bu durumdan çıxmalıyıq. Çünki bizim digər klublardan bəzi, digər klubların biraz üstünlüyü var bizdə. Qışdan sonra da çox çətin olacaq. Ona görə mən də əlbəttə bugün Sumqayıt klubu mənə inanıb, mənə dəvət edib, onlara təşəkkür edirəm və çalışacağım ki, etimadı doğrulmaq. Uğurlu axşam sizə. Hörmətli Sport Info izləyiciləri, beləliklə bizim üçüncü buraxılışımız da artıq sona yaxınlaşır. Hər birinizə minnətdaram. Ümid edirəm ki, bu verilişimiz də artıq sizin bəyəntinizi qazanacaq və sizin hər hansı bir qeydləriniz, fikirləriniz olarsa, hamınızdan xahişim budur ki, bunları bizim Sport Info'nun Facebook səhifəsində yazasınız, bildirəsiniz. Yəni, düzdür. Biz özümüz də görürük ki, müəyyən işdə çatışmazlıqlar, müəyyən qüsurlar var. Yəni, onları da siz qeyd etsəz, daha nələr görmək istəyirsiniz, onları da bizə bildirsəz, çox sevinərik. Təşəkkür edirik hamınıza. Minnətdaram.